Mütəxəssislər deyir ki, işdə klassik musiqi dinləmək həmin işin keyfiyyətini artırır. Araşdırmalara görə klassik musiqinin sakitləşdirici həzzi dopamin hormonlarının ifraz edilməsinə səbəb olur. Dopamin stres hormonlarının ifrazının qarşısını alır. Mən də klassik musiqi dinləməyi xoşlayıram. Ən bəyəndiyim ifaçılardan biri də məşhur türkiyəli piyanoçu və bəstəkar Fazil Say'dır. O həm də bir kitab çap etdirib. Kitab Ağılla Bir Söhbətin Oldu adlanır. Maraqlıdır ki, elə piyanoçunun adı da ağıl sözü ilə bağlıdır. Fazil sözü dilimizdə olan fəzilət kəlməsindən yaranır. Yəni fəzilətli elə fazil deməkdir. Fəzilət isə özü-özlüyündə ağıl, kəmal, mərifət anlamına gələn sözdür. Bununla demək olar ki, fazil sözünü ağıllı anlamında işlədə bilərik. Azərbaycanda ötən il 38 körpəyə bu ad verilib. Bütün körpələrin sağlam böyüməsi arzusuyla hələlik.